Ey bağ cinanın gül reyhanı Hüsən can, gəzdim bu biyabandakı hər yanı Hüsən can. Dözmür daha qəlbim, bir əlamət mənə göstər, kimdən soruşum peykəri üryanı Hüsən can. Qaldım bu biyabanda tək, dərbədər oldum, sevdim sənin eşqinlə biyabanı, Hüsən can. Eyvah, bu rəzillər səni nə hallara salmış, cismindən əlamətdə görüm hanı, Hüsən can. Qur'anı ki zahirdə göz üstündə tutanlar, sət para bölüblər diri Qur'anı, Hüsən can. 10 gün belə mehman eləyə bilmədi bunlar, Əkbər kimi bir baş şərəf insanı Hüsən can. Bir söz deyəcəm ki, onu təsvir elədiycən, haldan hala saldı məni nalanı Hüsən can. Əbbasımı atdan yıxan üç şaxəli peykan, gör neyniyi bol süd əmərət şan Hüsən can. Bir təkcə rüqəyyadır bu çöllərdə təsəllim, bahəm tutarıq şamı qəribanı Hüsən can. Çox görməsin Allah mənə səccadımı ey kaş, qəm qafiləmin üçün odur sarvanı Hüsən can. Gör Zeynəbivən neynədi bu firqəyi züllam, yoxmuş bunların zərrəcə vicdanı Hüsən can. Yorğun bədənim qəmçilər altında göyərmiş, göz aç mənə bax, sən ananın canı, Hüsən can. Bir dəfə göz açsan mənə, vallah nə dərdim, min dərdim ola, səndədir dərman, Hüsən can. Dərdim nə qədər çoxsa da, səbrim daha çoxdur, itmam edəcəm mən də bu dastanı, Hüsən can, ölməklə bu ölməzliyi ehya elədin sən, hər kəs duyacaq dərsi Kərbəlanı, Hüsən can, hər kəs duyacaq dərsi Kərbəlanı, Hüsən can.